Əziz izləyicilər, bu günləri növbətə uğurumla sizlə bölüşmək istəyirəm. Rüstəm müəllim bizə iki gözündə də görməsinin zəifləməsinə müraciət eləmişdi. Və iki gözündə müayinədən sonra iki gözündə katarakta diaqnozu qoyuldu və iki gözü də əməliyyat olundu. Bugünkü üçün Rüstəm müəllimin 100% gözür görməsi var. İstərdim ki, Rüstəm müəllim də öz fikirləriyle sizlə bölüşsün. Mənim hər iki gözümdə katarakta var idi və görmə problemlerim yaşanırdı. Müraciət elədim Ruslan həkimə. Çox sağ olsun, çox müvəffəqiyyətlə əməliyyat apardı. İndi artıq 100% görmə qabiliyyətim bərpa olunub. Və bir daha Ruslan həkimə təşəkkürümü bildirirəm. Kataraktadan əziyyət çəkən bütün vətəndaşlara Ruslan həkimi tövsiyə edirəm.